Eğer ki vətəndaş vaksinasiya üçün müraciət edibsə, amma tibbi göstərişlər üzrə ona vaksin vurulmayıbsa, təbii ki o zaman durumunu açıqlayacaq sənəd tapa bilər. Amma vətəndaş özü vaksinasiyadan qaçırsa, Yok, başka imtina mesele. edirsə, o Tabii. zaman təbii ki təmin olunması güc məsələdir. Bu pasportlardan danışmışken, saxta pasportlarda meydana çıxıbdır son dövrlər. Eşitmişsiniz yəqin ki. Təbii ki belə şayələr var. Amma bu nə sizin, nə mənim, hani, belə deyək, birbaşa ilgi alanımızda deyil. Şübhəsiz, bunu hüquq mühafizə orqanlarının işidir. Təbii ki. Və, sizin məlumatınız olub da yəqin. Şayə düzəyində. Şayet düzeyində, ama hal-hazırda belə deyək, rəsmiləşmiş, göstərilmiş, sübut olmuş bir fakt aşkar eləməmiş. Yoxdur sizdə dəqiq. Hüquq mühafizə orqanları təbib tərəfindən, zaten gələn informasiyalarda əgər hər hansı bir şübhə doğuracaq, negatif bir hal varsa, qanun uyğun şəkildə hüquq mühafizə orqanlarına məlumat verilir və o dərhal araşdırılır. Yəni bilmək istədiyim o ki, təbibin aşkar elədiyi nə isə var idi bu ana qədər, onu bilmək istəyirəm.